Yəni münasibət nə qədər dərinləşir, o qədər qaçırlar. Sanki bunları sıxırlar, sıxılma gəlirlər, amma siz bu səfər gərək bu hərəkətə yol verməyəsiniz. Nə qədər qaçsanız özünüzə zərər edəcəksiniz. Yəni çalışın, çox çıxın, çox ətraf mühitlə əlaqə saxlayın. Və yenə də bol qazanclar çıxır sizə. Yupiter sizə bol qazanclar, işlər təklif edəcək. Yəni təkliflər qarşınıza çıxaracaq. Oğlaqlar üçün məkan dəyişimi çıxır ümumiyyətcə. Ola bilər ətrafınızda siz ətrafınızı genişləndirə bilərsiniz. Dostlarınızın sayı artar. Ümumiyyətcə oğlaqlar üçün ikili çıxır. Hər şey ikili. Ola bilər iki sevgiliniz olar, ikinci sevgiliniz peyda olar. Ola bilər iki insanla yaşayacaqsınız. Bir ev orada, bir ev burada. Belə bir şeylər çıxır oğlaqlara. Ümumiyyətcə oğlaqlara dost çevrə artımı çıxır. Qazanc çıxır. Amma qazanc siz nə qədər istəməsəz də xərcləmək, yəni pul yığmaq istəsəz də yenə də xərciniz çıxacaq. Bəzilərində boşanmalar olacaq, o sizin xeyrinizə olacaq. Aliment belə ala bilərsiniz, pul, məbləğ fərqi yoxdur kişi, qadın. Amma yenə deyirəm, yeni sevgi, yeni eşq, ikili məhəbbət uçbucaqları çıxır sizə. 2-2. Sonra keçək vadalilərə, dolçalara. Dolçalar ev işlərinə məşğul olacaqlar. Sanki başlarını salırlar evin içinə, kapayıca tamamı. Başlarını qatırlar ev işlərinə. Sanki özlərinə təsəlli verirlər. Əslində hər şey tam hələ öz istədiyiniz kimi getməsə də, elə göstərirsiniz ki, tam istədiyiniz kimidir. Yeni dolçalarda ümumiyyətcə yeni işlər çıxır. Mən demirəm, ağır yükün altına girirsiniz, amma işin içindən iş çıxır. Bu işi qutarırsınız, deyirsiniz, artıq dincəlirəm, amma dincəlmək olmur. Başqa işin içindən bir iş də çıxır. Kimləsə tanış ola bilərsiniz, amma danışmaq üçün. Yupiter dolçalar üçün yeni tanışlıqların uzun müddətli olacağını söz vermir heç də. Çünki kimləsə tanış ola bilərsiniz, o adam boş-boş danışar və siz də boş-boş danışarsınız və sizin danışdığınızı boş-boş hesab edər. Boş-boş 3 gün, 5 gün, 1 ay, 2 ay danışarsınız, ortada görərsiniz ki, adam yoxa çıxdı. Yəni stil qız, stil qadın, stil evli və subay, evlilərə də aiddir, ən çox da evlilərə aiddir. Düşünə bilərsiniz ki, mən kimlərəsə lazımam falan filan, amma görərsiniz ki, yox, boş-boşuna vaxt keçiribmiş. Ən əlverişli tanışlıqlar dolçalar üçün subay olanlara çıxır və balıq bürcləri ən son nəhayət. Balıqlar üçün toy, xeyir iş, nişan, bax bu kimi yeniliklər görsənir, amma anidən. Sanki 5 ay öncə qərar verməmişdiniz və anidən qərar verəcəksiniz. Kimlərsə sizi tanış edərlər, tanışlıqlar ola bilər, sizi tanış edərlər. Biri dostuyla, biri ailə dostuyla, məsəl üçün bu bizim ailəyə gəlib gedən adam və yaxud da kimsə öz qohumu ilə tanış edə bilər. Yəni anidən qərar verəcəksiniz, özünüz düşünmədən balıqlara evlənmək, yeni evə köçmək çıxır. Yəni darıxmağın başına atacaqsınız, darıxmağı qoyacaqsınız bir kənara. Yüksəliş çıxır, bəli, çünki istədiyiniz kimi yaşamağa qərar verəcəksiniz. Ümumiyyətcə nə mənada? Ola bilər siz çoxdan uzun zaman işləmək istədiniz, işə başlayacaqsınız. Ola bilər siz məsəl üçün qərar vermirsiniz, evlənməyə anidən qərar verərsiniz. Ola bilər siz yeni dünyaya uşaq gətirərsiniz, buna qərar verərsiniz. Və yaxud da işlərsiniz, uşaq hamilə qalmısınız və yaxud həyat yoldaşınız hamilədir və qərar verərsiniz uşağın qalmağına. Ümumiyyətcə hədiyyələr gələcək balıqlar üçün 2-2, cüt-cüt. Ola bilər ikiz uşaqlar olsun, ola bilər də sizə kimsə ikinci, məsəl üçün bir eviniz varsa ikinci evdə sizə hədiyyə edilir və yaxud bir eviniz var idisə ikinci evdə sizin üçün. Yəni artıq o ikinci evdə sizin öz eviniz kimi olar. Əsas o da o dəyərli 12 bürc, hər birinizə uğurlar arzu edirəm, bol-bol şanslar. Əsas odur ki, ürəyiniz istəyən kimi yaşayasınız və əməyiniz, zəhmətiniz heç zaman boşa çıxmasın. Mən yenə də videolar paylaşacağım. Videolarımı bəyənirsinizsə like etməyi, paylaşım etməyi unutmayın. Yeni videolar paylaşacağım bu həftə mən. Maraqlı faktlar paylaşacağım sizlər üçün. Doğum tarixi ilə əlaqədar, ümumiyyətcə missiya ilə, realizasiya ilə əlaqədar. Hər birinizə bol şanslar. Yupiter sizə bol-bol şanslar gətirsin. Dəyərli 12 bürc. Paka-paka.